Salam, müəmmə xəbərlər buraxılış efirdədir. Bugün baş verən ən son xəbərlər sizlərə mən, Huri Əsgərova çatdıracam. Batumidə baş nazir Mamuq Abaxtadzenin təşəbbüsü ilə təhsil və elm şəhəri inşa edilir. Layihənin təqdimatı bugün oldu və burada da Baxtadze nitqlə çıxış etdi. Baş nazir sözü gedən maarifləndirmə məkanının əhəmiyyəti barədə danışdı və bir daha diqqəti təhsil sisteminin islahatlaşdırılmasına yönəltdi. Onun dediyinə görə təhsil və elm şəhərinə Komarov məktəbi, ümumi yaşayış yeri, peşə təhsili mərkəzi, ən müasir laboratoriyalar, idman meydançaları və reaksiya məkanı yerləşdiriləcək. Bununla yanaşı onun dediyinə görə məsələ ilə bağlı çox əsassız tənqidlər eşidilir. Gürcüstan prezidentinin Estoniya səfəri davam edir. Bu, bir az da öncə Salom Zurabishvili Estoniya Respublikasının baş naziri Yuri Ratas ilə görüşüb. Söhbət zamanı iqtisadi əməkdaşlıq, investisiyaların artırılması və ikitərəfli ticarət potensialına toxunulmuşdur. Baş nazir Gürcüstanın avio inteqrasiya və NATO-ya inteqrasiya yolunda dəstəyini ifadə edir. O, eləcə də prezidentin Batumi konfransında iştirakı ilə əlaqədar dəvətini qəbul etdi və orada iştirak etmək istəyənləri olduğunu bildirdi. Görüşdə Gürcüstan prezidenti qonaq kitabında qeydlərini etdi. Ona kimi isə Gürcüstan prezidenti Teliskivi kreativ şəhəri gözdən keçirib. Bugün prezident Estoniyanın rəqəmsal qərarlarını və elektron idarəetmə miniopirtlərini təqdimatında iştirak edəcək və NATO-nun korporativ müdafiə mərkəzini gözdən keçirəcək. Günün sonunda isə o Estoniya həmkarı ilə bircə Lenar Mer təhlükəsizliyi konfransında iştirak edəcək və açıq diskussiyalara qatılacaq. Rusiya Avropa Şurası Parlament Assambleyasında iştirak etmək və səs vermək hüququ qaytaracaqmış, yoxsa yoxmu? Avropa Şurasının xarici işlər nazirləri üzv olan ölkələrin bərabər hüquqları və öhdəlikləri barədə bəyanat qəbul ediblər. Helsinkdə keçirilən illik görüşdən sonra bəyanat qəbul edilən bəyanatda qeyd edildiyinə görə, Avropa Şurasının 30-dan artıq xarici işlər naziri təşkilatı dialoq və birgə əməkdaşlıq ən nadir platformasının əhəmiyyətini təsdiqləyir. Nazirlər belə hesab edirlər ki, Avropa Şurasının bütün üzv olan ölkələr dövlətlərinin nazirlər kabineti və Parlament Assambleyasında eyni hüquqlar əsasında iştirak etmək hüququ olmalıdır. Nazirlər Parlament Assambleyasının iyun sessiyasında bütün üzv olan dövlətlərin nümayəndə heyətinin iştirakının mümkünlüyünü açıqlayıblar. Bundan başqa, bəyanatda nazirlər qeyd edirlər ki, bütün üzvlərin öhdəliklərinin biri büdcəyə üzvlük haqqını ödəməkdir. Gürcüstanın baş nazirinin bildirdiyinə görə milli hərəkət çalışır ki, ictimaiyyətə aqressiya və ridorika ilə gərginlik gətirsin. Halbuki Baxtadzenin dediyinə buna baxmayaraq seçkilərdə zuqdə də deyil, eləcə də hər yerdə yüksək standart ilə dinç və azad mühitdə keçiriləcək. Gürcüstanın baş naziri Qoderzidə yerləşən kurortla investisiya layihələrini gözdən keçirib. Mamuq Abaxtadzenin jurnalistlərlə görüşündə qeyd etdiyinə görə mehmanxanaların tikintisi sürətlə inkişaf etdirilir. Yeni kanat yolunun layihələşdirilməsi və əsas infrastrukturun təşkili planlaşdırılır. Bununla yanaşı elə onun dediyinə görə kurorta təbii qazın gətirilməsi noyabr ayı üçün planlaşdırılıb. Baş nazir investorlarla da görüşdü. Bu mərhələdə kurortda 19 investisiya layihəsi həyata keçirilir. Onlar arasında 5 ulduzlu ambassador Qoderi mehmanxanası da var. Eləcə də Qoderzinin həndəvari ərazilərinin buffer zonasının inkişaf etdirilməsi sənədində hansına ki, gələcəkdə yeni investisiya layihələrinin həyata keçirilməsinə imkanlar yaradacaq. Yaşıl dağın inkişafı həyata keçirilir. Tender isə inkişaf kampaniyası seçilmişdir ki, bu da yaşıl dağın abadlığını həyata keçirəcək. Mərkəzi Batumi Xalçıxa yolu boyunca piknik yerlərinin təşkili başa çatmaq mərhələsindədir. Bundan başqa, bu 5 mikroortunun inkişafı və ona yaxın olan qədim yaşayış yerlərinin arxeoloji qazıntılarının keçirilməsi planlanır. İnnovasiya və İslahatlar Mərkəzi ailədə zorakılığın qurbanlarının reabilitasiyası proqramına yekun vurub. Pilot layihəsi 2017-ci ildə başlayıb. Onun məqsədi ailədə zorakılığın qurbanlarının ehtiyaclarını müəyyən etmək və müvafiq servislər yaratmaqdır. Xüsusi olaraq layihə çərçivəsində sığınacaq da inşa edilib ki, burada da eyni vaxtda 10 nəfər insanın yerləşdirilməsi mümkün idi. Proqram yekun hesabda 20 nəfər benefisiara yardım göstərib. O, Avropa Komissiyasının dəstəyi ilə müxtəlif dövlət institutlarının qatılması ilə həyata keçirildi. Qlobal şəkildə fəaliyyət göstərən cinayətkar qrup və qeyri-qanuni mənimsənilən 100 milyona qədər dollar. Bir neçə ölkənin hüquq mühafizə idarələri tərəfindən həyata keçirilən miqyaslı əməliyyat nəticəsində kiber cinayət şəbəkəsi aşkar edilib. İstintaqın verdiyi məlumata görə, hacker qruplaşmasının millətcə gürcü rəhbəri var idi ki, bu da artıq tutulub. Şəbəkənin bir neçə üzvü yenə axtarılır. Müəyyən edildiyinə görə, qrupa Amerika və Avropanın bir neçə ölkəsində irəlicədən işlənib hazırlanmış sxem ilə hərəkət edirdi. Onun qurbanı 40 mindən artıq şirkət oldu. Bir tərəfindən hazırlanmış sujetə baxaq.
Gürcüstanın Baş Prokurorluğu Daxil İşlər Nazirliyi ilə bərabər qlobal miqyaslı kiber cinayət şəbəkəsi Qoznimin gürcü lideri və onun milliyyətcə qazaq olan köməkçisini saxladı. Non və Penton adı ilə tanınan şübhəli şəxslərə qarşı həbs qətimkan tədbirləri tətbiq edildi. Qeyd etmək istəyirəm ki, bugünkü uğur müqayisə olunmaz əməkdaşlığın nəticəsidir. Qürurla qeyd etmək istəyirəm ki, Gürcüstanın bu böyük əməliyyatdakı rolu çox böyükdür. İstintaq böyük qarşıdurmalarla əlaqədar idi. Yetərli dəlilləri tapmaq çətin idi. Onlar arasında şübhəlilər arasındakı yazışmalar da var. Kriminal şəbəkə nəticəsində zərər görmüş şirkətlərin siyahısı var. Digər dəlillər vasitəsilə biz cinayət şəbəkəsinin lideri və onun texniki assistentinin identifikasiyasını edə bildik. 20 miqyaslı bircə istintaq 2 il ərzində davam edirdi və onda 5 müxtəlif ölkənin hüquq mühafizə idarələrinin nümayəndələri iştirak edirdilər. Daxili İşlər Nazirliyi qeyd olunmuş cinayət sxeminin 2 əsas təşkilatçısını aşkarladı və saxladı. ABŞ-ın təşkilatçılığı ilə keçirilmiş beynəlxalq əməliyyatda Gürcüstandan əlavə Ukrayna, Moldova, Almaniya və Bolqarıstan prokurorluqlarının əməkdaşları iştirak edirdilər. Beynəlxalq istintaq çərçivəsində 10 şəxsə qarşı ittiham irəli sürüldü. Onlar 100 milyon dollar dəyərində məbləğin oğurlanmasında ittiham olunurlar. Kiber cinayət ciddi beynəlxalq çağırışlardan biridir. Məhz buna görə kriminal kiber qruplaşmaları və şəbəkələrin aşkarlanması istiqamətində aktiv şəkildə çalışırıq. Bu yolla biz ABŞ və onun əməkdaşlarının milli və iqtisadi təhlükəsizliyini təmin edirik. Qruplaşma Şimali Amerika və Avropada 40 mindən çox istifadəçinin kompüterinə Qoznim virusunu yoluxdurdu. Bununla onlar internet bank göstəricilərinə çata bildilər. Onlar daha sonra uğurlanmış məbləğin qanuniləşdirilməsinə xarici benefisiar banklarda mövcud hesablar vasitəsilə çalışırdılar. Hüquq mühafizəçilərin məlumatına əsasən şəbəkənin formalaşması yeraltı rus dilli internet forumda baş verdi. Orada hakerlər qrupa düşmək üçün öz texniki bacarıqlarını göstərdilər. Qoznim nəticəsində Avropa və ABŞ-da yaşayan 41 min insan zərər gördü. Onlar düşünürdülər ki, internetdə sadəcə əməliyyat edirdilər. Bu zaman isə kiber cinayətkarlar onların ən həssas və şəxsi məlumatlarına çatırdılar. Zərər çəkmişlər arasında müxtəlif ölkələrin hüquqi və qeyri-hökumət təşkilatları var. Məhz buna görə işin uğurla açılmasında iştirak edən bütün partnyor ölkələrə təşəkkür edirəm. Bu vaxt üçün Rusiyanın 5 vətəndaşı hələ də axtarışdadır. Onlar arasında Qoznim şəbəkəsinin təsisçisi də var. Daha bir şəxs Bolqarıstandan ABŞ-a ekstradisiya olunub və o məhkəmə qarşısına çıxacaq. Qoznim virusunu şəbəkəyə görünməsin deyə yükləyən şəxs ədalət qarşısında Moldovada çıxacaq. Pulun yuyulması ittihamı ilə 2 şəxs Almaniyada saxlanıldı. Beynəlxalq əməliyyat Avropol, Eurojustice, Avropa İttifaqının birgə ədliyyə orqanının dəstəyi ilə həyata keçirildi. Gürcüstanda ailənin və ailə dəyərlərinin həmişə ən mühüm rolu olub. Bu belə olub, belədir və gələcəkdə də belə olacaq. Gürcüstanın baş naziri Mamuk Abaxtadzenin Batumidə jurnalistlər tərəfindən 17 may tarixi ilə əlaqədar verdiyi suala cavabı belədir. Mamuk Abaxtadze eləcə də bildirib ki, Gürcüstanda istənilən vətəndaşın hüququ qanunla müdafiə olunub. Ailə saflığının müdafiəsi günü və ilə əlaqədar Samiba Kafedral məbədində 2-ci ilə müminlər ilə birlikdə ibadət dua mərasimi keçirildi. Gediş konsertlə sona yetdi. Dekanoz Aleksandre Galdavanın bildirdiyinə görə gedişin məqsədi ailə dəyərlərinin populyarlaşdırılmasıdır. Elə onun şərh etdiyinə görə Gürcüstanda ifadə azadlığı məhdudlaşdırılmır və fərqli baxışa malik insanlar onların sosiumunda məhdudiyyətlər olmadan yaşayırlar. Gürcüstan Daxili İşlər Nazirliyi mayın 17-sinə planlaşdırılmış tədbirlə əlaqədar bəyanat yayır. Daxili İşlər Nazirliyinin bəyanatında qeyd edildiyi kimi insan haqqlarının müdafiəsi Daxili İşlər Nazirliyinin ən başlıca prioritetlərindən biridir. Polis ictimai təhlükəsizliyə və gündəliyə əməl edilməsini, eləcə də ayrı-ayrı insanların söz azadlığını təmin edir ki, bu da qanunla yol verilən hədləri aşmır. Nazirlik tərəfindən yayılan bəyanatda deyilir. Nazirlik tədbirlərin təşkilatçılarına və iştirakçılarına qanuna əməl etməyə çağırır. LGBT icmasının nümayəndələri bugün nümayiş keçirməyi və keçirməməyi planlaşdırırlar. Bu barədə jurnalistlərə Tbilisi Brayden nümayəndəsi Mariam Gvaratskhelia bildirib. Onun şərh etdiyinə görə, əvvəlki illərdə bu hərəkətin planlaşdırılması zorakılıq hərəkətlərinə gətirib çıxarır. 2014-cü ildən isə 17 may tarixində Patriarxat tərəfindən ailənin saflığı günü bəyan olunub. Bununla da qarşımızda tam başqa reallıq əmələ gəlib. Onun bildirdiyinə görə, bugün bütün mərkəzi prospekt bağlanıb. Zorakılıq risklərinə görə isə LGBT təşkilatları homofobiya və transfobiya qarşı beynəlxalq mübarizə günü aksiyasının qeyd edilməsinə tərəddüd edirlər. Halbuki Mariam Gvartxelyanın bildirdiyinə görə LGBT fəalları bu il yürüyüşün təşkilini Ləyaqət Marşı adı altında iyun ayında keçirilməsini planlaşdırırlar. 8 saat
Ali Penitensiyar Müəssisənin həyatında məhkumlar, xüsusi olaraq onlar üçün işlənib hazırlanmış torpaq sahəsində moruq və lobyanın ilk tinklərini basdırıblar. Layihə müəssisəsində olan həddi buluğa çatan və həddi buluğa çatmayan məhkumların, o cümlədən ömürlük həbsə mümkün olan məhkumların işə təmin olmasını nəzərdə tutur. Müəssisənin həyatında 3000 kvadrat metr torpaq sahəsi əkilib becərilmişdir ki, burada da məhbuslar gürcün növlü moruğu, fransız növlü yemişin, lobyanın, salatanın yarpaqlarını, artişokı, pomidoru, çiyələyi yetişdirəcəklər. Həyata keçən layihəni Fransa-Gürcüstan Ticarət və Sənaye Palatası hazırlanıb tələbatına müvafiq olaraq həyata keçirəcək. Məhkumlara isə səmərə əldə etməyə imkan veriləcək. Mehmanxanasında miqyaslı sərgi açılıb. Sərgidə oksigenin və havanın çirkləndirilməsi mövzusunda 40-dan artıq iştirakçının 50-dən artıq əsər təqdim edilib. Müxtəlif nəsillə və təcrübəyə malik sənətkarların ekspozisiyalarının təqdimində məqsəd Gürcüstanın fəal yaradıcılıq qüvvəsinin göstərməkdir ki, bu da müasir incəsənət ənənələrinə imkan yaradır. Sərgidə müəlliflər tərəfindən yaradılmış kənar və installyasiyalar sərgilənib. Sərgi mayın 26-da daxil olmaqla davam edəcək. Bugün sizə çatdıracaqlarım bu qədər. Sağ olun. Cümhurbaşqanı ilin 19 may tarixində Tbilisidə bir nömrəli majoritar dairədə Gürcüstan parlamentinin əlavə seçkiləri və Marneuli, Sestafoni, Ceatora, Zubdidi, eləcə də Xulu munisipalitetlərində verliyə növbədən kənar seçkiləri keçiriləcək. Seçki məntəqəsinə gedərkən üzərinizdə Gürcüstan vətəndaşının şəxsiyyət vəsiqəsi və ya Gürcüstan vətəndaşının pasportu olsun. Qeydiyyatçı yanında markalanma prosedurunu keçin. Seçkilər siyahısında imzanızı atın. Qeydiyyatçıdan mühür və imza ilə təsdiqlənmiş bülleteni alın. Səsvermə kabinəsində seçiminizi edin və bülleteni elə qatlayın ki, kimə səs verdiyiniz görünməsin. Yadda saxlayın ki, səsvermə gizlidir. Kabinədə foto və video çəkiliş qadağandır. Kabinədən çıxdıqdan sonra bülleteni zərfə özünüz yerləşdirin və zərfi seçki qutusuna salın.